Hoş gəltdi, hörmətli izləyicilər, Azad Media izləyiciləri, elçili də dünyada və Azərbaycan da yaşayən həm vətənlərimiz, bu gün Azad Media TV olaraq gənc qadın şiddətə və təhdidlərə keçmiş həyat yoldaşı tərəfindən şiddətə məruz qalan gənc qadın Kəlbəcər rayonunun İlyaslı İlyaslar kəndində doğulan 1984-cü ildə İbrahimov Fəxriyə, Paris qızının xahişi ilə Gəncənin Gülistan qəsəbəsinə gəlmişik. Bax bu gördüyünüz yerləri görürsüzmü? Onun 7 il bundan əvvəl boşandığı keçmiş həyat yoldaşı İbrahimov Malik İliy oğlu baxmayaraq ki, ayrılıblar. Bu gün də ona və övladlarına şiddət göstərməkdən yorulmur. Nəzərinizə çatdırım ki, onlar 19 2000 2004-cü ildə ailə qruplar, ailə qrupu indi düzü danışacaq bu axıda. 3 övladla övladları var. 2015-ci ildə isə rəsmi olaraq boşanıblar. E, xanım telefonda danışanda sözün düzü e, elə bildim ki, qadın e, biraz şişirdir yəqin, biraz üzərinə qoyur. E, bir qadın hekəsi saydım, amma gəldim gözlərimlə görəndə mən şok yaşadım ki, daha bir Azərbaycan qadınının tezliklə başının kəsilməsi, öldürülməsi, bıçaqlanması, hər hansı bir şiddət nəticəsində dünyasını tərk eləməsi e, ərəfəsindədir. Ailədə boşanmalarının səbəb həyat yoldaşının malikin, amma Maliki burada Malik adı ilə tanınmırlar, Sabir adı ilə tanıyırlar. Sabirin ailədə şiddət göstərməsi həm uşaqlara, həm həyat yoldaşına, qısqancılıq, qısqanclıq zəminində evdə elədiyi məişət zorakılıqları, bütün bunlarla bərabər həm həyat yoldaşına elədiyi, elədiyindən əlavə az yaşlı körpələrinə elədiyi həmin bu ə, şiddətlərin nəticəsində qadın yeganə çıxış yolunu boşanmaqda, övladlarına özü sahib çıxmaqda görür və ayrılırlar. Ayrılmalarına baxmayaraq 7 ildir ki, bu şiddət, bu təhdid, bu təpiklər, bu yumruqlar, bu yumruqlar və təpiklər nəticəsində ekspertizanın verdiyi rəylərə əsasən şiddətlər davam eləyir. Bu il 2022-ci ilin yanvar ayının 9-unda isə bax görürsüz. Adam səhər saatlarında tezlənən gəlib, əlində bir piton benzin töküb bax görürsüz mən indi oralara keçə bilmirəm bax hansı görürsüz yanıq yerləridir onlar o tərəfə keçəndə yəqin ki e, mən onları bir də sizə göstərəcəm go əvvəlcə xanım özü danışdı nə baş verir bununla bağlı təcviladə hallar nazirliyinə zəng eliyib hazırda iş e, Gəncə şəhər e, Nizami rayon polis idarəsindədir E, xanım dəfələrlə həm ailə-qadın e, uşaq komitəsi Dövlət Komitəsina, həm Ombudsman aparatına, həm Daxili İşlər Nazirliyinə, həm prezidentə və vitse-prezidentə dəfələrlə müraciət etsə də, göndərilən bütün cavablar Gəncə şəhərində və ya e, Kəlbəcərin aidiyyəti qurumlarında itbata düşür. Və mən hazırda bura gəldikdən sonra, bu bölgəyə gəldiyimdə hər zaman ə daxili işlər nazirliyinin regional idarəsinin səlahiyyətlisi eşki müəlləmə zəhvurdum. Mən burdan eşkin Qasımova təşəkkür eləyirəm. Keçkə bütün hər kəs öz səlahiyyətlərini, öz vəzifə borclarını məs bu cür şəxslər kimi həyata keçirdərdilər. Mən bir məsələ ilə bura bağlı gəlmişdim bura və xanım eşidəndə ki, mən burdayam və istədi ki mən onu çəkim. Yəni o yzdan da mən məcburən eşki müəllimə zəhn vurmaq məcburiyyətində qaldım və ona baş verən hadisələri bildirdim ki, xanıma ə, order lazımdır, mühafizə orderi. Bunu da ki, təbii ki, ailə qadın uşaq komitəsinin ə, regional idarəsi burada nəzarətə götürməli və necə deyim sizə bu problemin həll olunmasında ailəyə kömək eləməli. Ailə öz ayağı üstündə durur baxmayaraq ki, məcburi köçkündlər, amma gücü çatdığı qədər əkir, biçirib, övladlarını saxlayır, böyük qızı hazırlığa gedir, çalışır ki, bu kasıbçılıqla bax görürsüz necə bir şəraitdə yaşayırlar onların, yaşadıqları yer. Bax buradadır burada mən indi onun oğlunun elə göstərəcəm ki danışıq zamanı xanım xahiş eləyəcəm oğlun göstərsin ki adam çaydanı götürüb peçin üstündən az yaşlı oğlunun e, sinə qəfəsinə necə vurubsa sinə qəfəsi sınıb. Bu cür adam ümumiyyətlə ictimai təhlükəli, ictimaiyyət üçün təhlükə olan bir adamın bu günə qədər cəzasız qalması və bu haldan kənər saxlanılması lazım olduğu bir halda bu adam əlinə sallaya-sallaya həyata gəlir, istədiyi zaman yandırır, istədiyi zaman döyür, istədiyi zaman söyür və ya təhdid eləyir, hədələyir ki, sənin başını kəsəcəm. Yəni Azərbaycanda artıq növbəti bir qurbanın yetişməyə ərəfəsindədir ki, bu həmin qurban Kəlbəcər rayonunun İlyaslar Bağırlı kəndinin hazırda sakini Fəhrəyə xanım İbrahimovadır. Məsələm indi Fəhrəyə xanım özü gəlsin, danışsın, nə baş verir? Fəhrəyə xanım nə baş verir? Özünüz izləyicilərimizə bu haqda məlumat verərdiniz. İbrahimova Fəxriyə Farizqida 2014-cü ilin 2014-cü ildə evlənmişik, ailə qurmuşuq. 2015-ci ildə ayrılmışıq. 3 evladımız var. Diqqətnaməmiz də var. Evdə evi bizə veriblər. Uşaq bir də mən özüm. Şiddətə məruz qaldığımız üçün çox qısqanclıq var idi. Ona görə də ayrılmaq məcburiyyətində qaldım. Uşaqlarımı dəyərdiz, təqqir elirdi, sövhüşlər söyürdü, özümə, həmcinin. Vizi gördüm dözülməz vəziyyətdəyəm. Ona görə də ayrılmışam. Haralara müraciət eləmişsiniz? Absansa müraciət etmişəm biz və prezident. Sənədləriniz Mə? vardı bayaq halınızda. Lütfən göstərərdiniz onları danışa-danışa bir-bir. Həm boşanma haqqında olan sənədinizi, hansı ki ə e, bu münaqişəni baxmayaraq ki ayrılıblar bu, bunu ailə bu, münaqişəsi kimi ziddiyyətli ailə kimi qeydiyyat aldılar baxmayaraq ki onlar daha ailə deyillər. Bəli. Bu burnumu sındırdığıdı. Hə burnumu sındırıb də ekspertləm çəkmişəm, rəyi almışam, heç bir də paxış yoxdur, səs soraq yoxdur. Nə vaxt sındırdınız burnunuzu? 2008-də 2018. 2018-də 2018 boşanandan sonra, 2 sonra. Aha. Ha, bu uşaq döyməklə bağlı, özümü döyməklə bağlı. Nə vaxt döyürəlmişəm? Bu da 2018-ci il, no, 2021-ci. 2015-dən bu yana. Ha, bu 18.03 2021-ci e, ildə bəli. o a, a, oğlunuzu bəli, döyüb. Bəli. Göstərə bilərsiz ona gö bəli, vurduğu bəli. xəsarəti? Bəli. Elə eləyək mən onun sifətini göstərməyim baxın bəyin. Burun başını yarıb. Bax görürsüz? Baxın, sinəsini uşağın qırıb. sinəsini sındırıb görürsüz? Baxın mən lap yaxına çəkim uşağın sifəti görünməsin. Ya bir ata yeganə övladı, at övladına da atasının adını qoyub. Bu az yaş, neçə yaş vardı onun uşağın? Onda 11 yaşı var da, biri, 10 yaşı, 11 yaşı, yaşı olanda, a. Belə bir atanın ə, atalıqdan məhrum eləmək lazımdır. Bax, Belə atanın hədə qorxu gəlir. Deyir səni bıçaqlayacağam, öldürəcəm. Uşağım, özüm çılı çıxa bilmirəm, həyata çıxa bilmirəm. Hər zaman cibində bıçaq gəzdirir almaq otur gəzdidir sizi vuracağam öldürəcəm. Niyə səbəb nəyi göstərin? Artıq ayrılmışsınız. Dər evdən çıxmalısan, evlənə bilməzsən. Niyə bəni, səbəb? Məhkəmə qərarı ilə Bə, evsizdədir. Də Mən də in. indi baxdım apellyasiyanın qərarı vardı. Apellyasiyada burda da bax bu hamısı hər biri bir cinayətdir. Bir-bir göstərin zəhmət olmasa. Bir-bir göstərin. Aha, hər, hər biri bir cinayətdir. Vurub qapımı baltayla dörgüyübdü saz qaz sayağı ağacımı vurub xırışdırıb də hər birnə də müraciət etmişəm, heç bir nəticə yoxdur. İnşallah nəticə olacaq. E, Eşittiniz ki, eşqin müəllim, e, həmen e, e, zəng eləyən kimi Hı. bütün e, xanımla bağlı olan bütün onun e, a, necə deyirlər, danalar deyirlər uçu, Azəm üçün onun adını mən tapa bilmədim. Yəqin həyecanlandı. Uşağı ilə gördüm mən, çox pis oldu. On, o onun aidiyatı üzrə onun ona aid bütün faktları götürdü və 15 dəqiqə ərzində hər kəslə danışdı və həqiqətən də bəlli oldu ki, xanım həqiqətən də doğru deyir, ona qarşı şiddət var və bu şiddət dəfələrlə baş verdiyindən birinci gün həmin şəxsin məhkəməsi olacaq və layiq olduğu cəzasını da yəqin ki, alacaq. Siz inanırsınızmı ki, birinci gün məh məhkəmə olacaq? Hələ Fəxri xanımın bundan xəbəri yoxdur ki, məhkəmə olacaq. Ha, buyurun. Bu apresi məhkəməsinin qətnaməsidir. Ev veribdi Bizadə yan. Mənzil, yana, mənzildən bə istifadə, bə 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 istifadə ilə bağlı, bəli. 3 bə bə bə. bə. uşaq, bir də mən özüm. Ki, yanı yaşaya bilərsiniz. Burada özü də göstərir ki, mənim öz evim var, yaşayıram içində. Öz izahat verib ki, evim var, içində yaşayıram. Amma bu evdən bunlar çıxmalıdı. Sizin uşağı da deyir, götür, çıx. Hana hə? çıxırsan, çıx. Burada yaşamalı deyil sən, ha. Hə. Bu rəsmi boşandığımız sənəvraqdır. Hə, boşanma haqqında şahadətnamədir. Hə. Aha. Bu Kəlbəcər məhkəməsinin qətnaməsidir. Yəni alimentlə bağlı, uşaqla bağlı. Verir aliment? Az verir. E, Ə, hardasa işləyir, heç olmasa. Bəli, işləyir. Nə qədər maaş alır? Bilmirəm, maaşın. Hər halda hə indi və ona və da bir şey qalmalı. Odur onun da Hı. yəqin ki fəhlə işdir. Ondan fəhlənin aldığı maaş da bir elə çox deyil. Hı. Amma ən azından az versə də verir övladlarına Bəli, alimenti. Hə, Bəlkə alimentin cümləlisim. davasını çəkir ki, verməsin. Dərnə e, aliment verməyəcəm sizə. Nə də ki evi verməyəcəm. Evdən də çıxmalısınız. Alimenti də radd edə bilməlisiz. Evlənibmi, ailə bil, qurubmu? Evlənmir. Bilmirəm indi evlənəcəyi, evlənməyəcəyini onu bilmirəm. Barış məhniyyətiniz yoxdur. Heçdir, heçdir heç barışmaq mümkün deyil. Barışmaq öyrünə bilərlər. Bəli, bəli. Mənim uşaqlarım təhlükə altında, mən təhlük altında. Mən burdan, altında. burdan Rövşənə xan rəhimliyə müraciət edirəm. Bizim gözəl vəkilimiz, qadın hüquqlarının müdafiəçisi Rövşənə xanımə müraciət edirəm bu xanımla bağlı mən bütün lazım olan onun haqqında olan məlumatları ə sizə çatdıracam ki bu xanımın mühafizə ordəni ehtiyacı var. Düz eşki müəllim sağ olsun eşki müəllim. Düz də ona bir aidiyyəti yoxdur ailə qadın komitəsi ilə bağlı o dedi ki onlarla da danışacaq ki bu qadına bu xanıma kömək eləmək o. Bizim vətəndaş olaraq bir-birimizə kömək eləməyə hər birimizin borçudu. Sabah daha bir ana qətli, daha bir e, e, Evla, az yaşlı da, da qətli yetirə bilər. Cinayət eləyə elə bilər, bilər. bilər qəsd eləyə bilər. Uşağımı da öldürə bilər. Mən Şikayətləriniz bə, var yəqin bə, bə, ki də? Bəli, bəli, bə, şikayət. Cavab bə. nə olur? Nə deyir orada? De, deyir niyə bel eləyirəm? Deyir acəb eləyirəm. Həmişə belə. O evi yandıranda, buranı yandıranda siz mənə zəng eləyir, telefonu, mikrofonu qoyuram, polis idarə işçilərində hamısı polis eşidir. Polis əməkdaşları eşidir. Bəli, eşidir. Deyir, yandırmışam, əcəb eləmişəm, yaxşı eləmişəm. Sən bilmirdin ev yanacaq. Tax ah, balalarının da içində yana bilər. Balaların hamısı mən o el, oranı söndürməsəm, uşağımın hamısı içində yanacaqdı. Heç bir çölə çıxa bilməyəcəkdi. Hamısı örtüdə yatmış uşaq. Nə bilirlər ki, yanğın var, yoxsa yoxdur. Səhər erkən saatlarda idi. Gördüz ki, gəldi. Bəli, gördüm həyətdə hərhləndiyini gördüm. Əlində betondan hərhlənirdi, benzin betondan hərhlənirdi. Bəli, dedi sizə qışqırdı deyə qaştız evə girdiz. Gördüz alov gəlir, çölə çıxdı. Bəli, istəmirəm onun səsinə eşitmək, yüzünü görmək. Ona görə də qavaqlaşmaq istəmirəm. O da yandırdı. Bəli. Bəs demədiniz niyə yandırırsan? Deyirəm niyə yandırırsan? Deyirisi yandıracağam buranı külələyəcəm, nəsa qalmasın, ev nə də may qalmasın ki balalarımız. Balaların ah, də deyir. Onlar ümumi deyir. Bəzən siz də məni bağışlayın deyir, o uşaq mənim deyil. Vay, vay, vay. Siz mənə o yanan yerləri göstərə bilərsinizmi? Dip baxıram. Bütün burdan alı vurubdur, beləsinə. Qoy bir dəqiqə göstərim mən onları. Vay, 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 vay. Aha. Dip belənsinə bax, burdan yanıbdır çubuq. Nağıp örtülüb qalır. Mən uşaqlara Kusura, qorxuram keçməyə. Ki, mən ökməyə bilərsiz keçim? Nicə keçim? Ay mə, qorxma, qorxma. Ay. Şeydi bizə deyirlər canşirin şeydir, həqiqətən də elədir. Hər kəsin canı şirin olmalıdır, hər kəsin zəhməti. Bax, bax görürsüz biz tikir, görürsüz zülmünlən, tək qadın eliyir istirk övladlarının həyat şəraitini yaxşılaşdırsa. Mən indi biraz qarağa çəkirim, o yanıq yerlərin sizə tam göstərim ki, necə keçib qadın onu söndürüb Yəni sağ olsun onu təkbaşına bacarıb söndürməyi bir böyük işdir bu. Ki onu söndürə bilib. O o uşaqların o psixoloğu alaşağı travmanın qabağını alıb. Ki vay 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 vay. Necə baxın görürsüz qap qara yanıb. Hər yer yanıb. Yanğın tərbidə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da gəliblər. Əməkdaşları gəlib deyir bu qəsdən yandırmadı. Polisçiləri də gəlib, deyir ki, yox, bu qəsdən yandırma deyil. Hə də qorxu gəlir, səni qorxutmaq istirir. Ona o, görə yandırır. Hə də qorxu gələndə yandırılan qəsdən sayılmır? Deyir, sayılmır. Səzlər, o şuruşək hə, şəkildə yandırır, o bə, deməkdir ki, bədə, hə də deyir, o şuruşək şəkildə. Şuruşək şəkildə yandırır daha pis. Hə, qəsdən də bitərdi. Elə qəsdən o deməkdir də, xanım. Qəsdən o deməkdir. Baxın görürsüz, necə yandırıb. Mən hansını göstərərəm siz o yanan yerləri. Baxın. Baxın, qalça yanır burdan. Baxın. Ay, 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 ay. Görürsüz? Çox yanır. Ay, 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 tozun qaldırmayın, qaldırmayın tozun. Görürsüz necə yandırıb. Yəni mən çox təşəkkür edirəm eşkin müəllimə. Çox təşəkkür edirəm. E eşkin müəllimin bu sahədə öz işini bilən mütəxəssis kimi. İnanın ki Mən e, ilk dəfə mənə deyəndə ki nə zaman bu əraziyə gəlsəniz bir problem olsa mənə deyin. Mən belə fikirləşirdim ki yəqin ki deyəcəklər çəkmə deyəcəklər, işıqlandırma. Əksinə e, İşıqlandırandan sonra da söylediklərimdə kömək elədi, ışıklandırmamışdan əvvəl dediklərimdə də kömək elədi. gündəmdə saxladı, nəzarətdə saxladı problemi və bu cür insanlara, adətən şiddət görmüş qadınlar bizə müraciət edirlər və indi də mənim bura bir səfərim var idi. Səfər e, e, səfər e, necə deyim sizə, müddətində burda olduğum müddətdə Ə onlar e, qonşu deyib ki, bəs bizdə jurnalist gəlib, Gülnaz xanım burdadır, müraciət elədi və mən də e, gəldim sənədlərinə baxdım ki, görüm həqiqətən elədirsə kömək edeyim. Yəni gücüm mənim ictimailəşdirməyə çat çatır, bir qadının səsinin ucaqatmağa çatır və düşünürəm ki, Qadın hüquqlarını müdafiə edən cəmiyyətlər, insanlar, həmçinin Ailə, qadın və uşaq Dövlət Komitəsinin üzvləri bu cür qadınları şiddət görən qadınlarla bağlı hər hansı bir əlindən alıblar. Hər hansı şiddət görən qadınları qadınlara qarşı tədbirlər görməliydi ki, onlar öldürülməsinlər, onlar daha çox şiddətə, daha çox cəzaya məruz qalmasınlar keçmiş ərləri tərəfindən və ya ərləri tərəfindən həyat yoldaşları tərəfindən. eşki müəllim 15 dəqiqənin içində bütün məsələni araşdırdı, hər şeyi qaldırdı. Bu günə qədər gündəmdə olmayan, heç kimin fikir vermədiyi, nə ailə-qadın komitəsinin, nə digərlərinin hər birini ayağa qaldırdı ki, bu məsələ gündəmə gəlsin və nəzarətə götürülsün. Həmçinin həm Fəxriyə xanım, İbrahim İbrahimov və onun övladlarına köme olunsun. Bak Bu görürsüz bu bu nədvunun adıb armatur. Bax bununla əlindən almışı. Bu, bu məcbur bunu. Niyə niyə ondan gəlir? Fır, fır, sizi vurmaq istəyir. Yəni uşaqlarımı, evladlarımı döyür ondan. Baxın, baxın dənirdi bu armatur. Hədir bununla vurub sizi öldürəcəm. Niyə də? Mək, i, niyə öldürəcəksən? Bilmirəm niyə. Qısqaclığın üzvə səbəbi bu. Ax ayrılmışsınız. 7 ildir ayrılmışsınız. Deyirəm ayrılmışam. Sən özün üçün yaşa, öz həyatını yaşa. Bax, kimdən kömək istəyirsiz? bütün ıı, Azərbaycanda nə qədər yuxarıda də, işçilər, əla qədər səlahiyyətli şəxslər, ailə qadın komitəsi, ailə qadın komitəsinin qamitəsi, prezidenti Ambusdan, Ambusdan, e, Ambusmadan, İham Əliyevdən, Mehrman Əliyevdən, Əliyevdən. Əliyevdən qəş deyirəm bu işə köməkdarlıq göstərəvər. Təşəkkür elirəm. İnanın ki, mən şokdayam. Bax bu yanan taxtaların Bax onların günahı nədir? Onları e, onları alıb bax bu evi düzəltmək üçün bu qadın gecə gündüz işləyir. O bizə deyirlər kalavat kösəy edirlər. Bax bax bu gördüyünüz o ağac necə yanıbsa, o da günəşin altında yanaraq balalarının xətrinə əkir, biçir, evlərdə gedir işləyir ki, övladlarını ağ günə çıxartsın. Bir tək hərə heç, tə tə heç kimdən kömək Heç kimdən də kimdən kömək yoxdum, istəmir. istəmirəm. Heç nə malik tərəfindən də heç birinə kömək yoxdu. Hey, qayınatanız ya ama... Qayınatamlan da, qayınlarım landa heç birindən kömək yoxdu. Necə də onların sizə münasibəti? E, onların münasibəti bilmirəm necədir, nə cürdür. Yəni amma belə də tanışıb eləyillər. Heç birinə nə kömək istəmirəm, nə Na, də istəmirəm. Narazılığınız var onlardan? Narazılığım belədir ki, qardaşlarına sahib çıxsın təşəkkür edim. Hörmətli izləyicilər, nəzərinizə çatdırım ki, bu gün Azad Media TV olaraq Gəncənin Gülustan qəsəbəsində məskunlaşan Kəlbəcərin Bağırlı kənd sakini Fəxriyəxan İbrahimovanın şikayətinə görə onun evinə gəldim. Həmin evdə baş verənləri, keçmiş həyat yoldaşı Ə, İbrahimov Malik Sabir adıyla tanınan İbrahimov Mahalikin törətdiyi ona qarşı şiddətlər, təzyiqlər, vurduğu bədəninə keç yetirdiyi xəsarətlər, həmçinin yaşadığı evə vurduğu xəsarətlərlə bağlı işıqlandırdıq, əlaqədar təşkilatlara müraciət elədik. Yəqin ki, buradan ailə qadın və uşaq dövlət komitəsi həmçinin hər kəsin ə, vəkil olan Azərbaycan Respublikasının Ombudsmanı Səbinə xanım, çünki onlar hər biri qadındırlar, ona görə onların adını çəkirəm. Hə. Onlar bu məsələləri gündəmdə də saxlayacaqlar də elə... və bu məsələni gündəmində saxlayıb ə, xanıma kömək edəcəklər, sözünüz mü var? Buyurun. Hə, mənim evladlarım təhlükə altında. Xahiş edirəm köməkdarlıq eləyəsiz. Hər bir insanla Hər bir cəmiyyətdən. Mənim uşaqlarım təhlükə altındadır. Mən uşaqlarımı qorxuram. Evdə qoyub arasa getməyək ki, birdən gələr uşaqlarıma, evladlarıma nəseləyər. Təşəkkür edirəm. Təşəkkür eləyirəm hər birinizə bizi izlədiyinizə görə. Maariflənin, maariflənin, hüquqlarınızı bilin, hüquqlarınızı bilin. Ailə ailə qurmamışdan öncə nigah müqaviləsi bağlayın. O müqavilədə şərtlərinizi qoyun ki, utanmayın bu müqavilələri ba bağlamaqda. Müqavilələri bağlayın ki bu müqavilələr sizin gələcəkdə garantiniz olsun. Maariflənin, hüquqlarınızı bilin ki kimsə sizi aldatmasın. Öz hüquqlarınızı bilin ki başqaları bu hüquqlarınızı tapdalamasın. Hər kəsin qarşısında ə, bir şəxsiyyət olaraq aşağılanmıyasız. Həm ailə, ailənizin qarşısında, həm övladlarınızın qarşısında, həm cəmiyyət qarşısında. Təşəkkür eləyirəm hər birinizə bizi e, izlədiyinizə görə. A e, Valla xanım, siz yazırsız Sədit Bayramov yazırsız ki, eşkin müəllim kimdir? Eşkin müəllim regional idarənin məsul şəxsidir və Bu regionda baş verən hər hansı hadisə ilə bağlı hansınınla xəbəri olubdusa, həmen ona adekvat cavab verib, yardım edib, köməy elib, hətta onun səlahiyyətində olmayan şəxslərə müraciət eliyib, ən çox da şiddət görən qadınlara eşqin bəy Qasımov hər zaman köməy elib. Ona görə də xanım, siz polis deyəndə ə, yəni Polis diyende polis hazırda sizin üç yıl, dört yıl bundan evvel gördüğünüz polis değil. Hazırda Azerbaycan polisi hakkında ben defalarla polise müraciət edilen kadının sivil formada gördüğü, polisten gördüğü yardımı kömeye görmüşem ki. köməklib və ya biz müraciət edəndə onlara kömək eləyirlər. Hər kəsin nədənsə şikayəti varsa, onu ümumiləşdirməyin. E, əgər bir polisdən hər yerdə var, yaxşı əməkdaş da var, pis əməkdaş da var, hamısı nümunəvi deyil ki, məsəl bütün jurnalistlər və ya sizin sahənizdə olan adamların hamısı nümunəvidimi? Və bu gün o qədər qeyripeşəkarlar var, o qədər jurnalist jurnalistəm deyib, e, reyketliklə məşğul olanlar var ki, bəyam onların günahını bizmi çəkməliyik? O cümlədən də eşkin müəllim. Eşkin müəllim öz sahəsinin peşekarıdır və mən buradan ona ə, öz adımdan ə, işgəncə görmüş qadınlara kömək edən ə, eşkin müəllimə, işgəncə görən qadınlar adından təşəkkür edirəm. Səadət xanım, ə, inanıram ki, ə, siz də əgər belə tanısı idiz bu cür polis əməkdaşlarının siz də onlardan razılıq eləyərsiniz bəlkə sizin də bir probleminiz var ki onu da işıqlandırmaq lazımdır əgər işıqlandırmaya ehtiyac varsa mən hazırda Gülistan qəsəbəsindeyim siz əgər buradasınızsa sizə də kömək eləyə bilərəm yəni ictimaiyyətləşdirə bilərəm sizin probleminizi təşəkkür eləyirəm hər birinizə bizi izlədiyinizə görə paylaşın paylaşın ki Azərbaycan da baş verən ictimai siyasi hadisələri qalmaqallar ailə münaqişələri ailə münaqişəsi əminə də baş verən qəsdlər, xəsarət alan qadınlar və uşaqlar, onların yaşadığı hissələr, həyəcanlar, həmçinin dövlətdən aldıqları yardımlar, gördükləri isti münasibətlər və ya onların şikayətlərinə baxılıb-baxılmaması ilə bağlı bizdən, məhz bizdən Azad Media TV-dən öyrənəsiniz.